6500 manat ödənişdən heç bir yerdə F10 tapa Bəli, bilməmişlər. 2014-cü ildir. Avtomobilimiz 2 twin turbodur. Sahibi tərəfindən, yəni ödənişləri olunubdur. Hal-hazırda pul lazım olduğu üçün sahibinə, belə deyək, hazır kreditdə nağd qiymətinə sizlərə təklif olunur. Gəlin bu şəkildə avtomobili təqdim eləyək. Kosmetika ehtiyacı yoxdur. Xadavoy motor korobka əla bir vəziyyətdə. Dəri salondur. Salonda heç bir defekti yoxdur. Kosmetika ehtiyacı yoxdur. Lüku, kondisioner peçi işlək bir vəziyyətdədir. Ön hissəsində M, M, sükan, M ruluna kim var, belə deyək. Stenkalar elektrondur. Klimat, kondisioner, böyük monitor, avto hold, start stop, sükanın elektron idarə olunmasına kimi var. Təkərlər tam qaydasındadır, yenidir. Ön hissəsində bax gördüyünüz kimi Angel lupa faralarla da ön və arxa parkalarına kimi tam işlək bir vəziyyətdədir. Aylığı da 25 ay qalıb, 36 aydan ödənilib, 25 ay 790 manatdan qalıb. Yəni bu ödənişlə də, yəni belə deyək, yoxdur. Bunların əksəriyyəti 900 min, 1100 manat arasında dəyişir. 790 manat 25 ay qalıb, 6500 manatda ilkin ödənişidir. Bax kimə lazım olsa, ünvanımız Köhnə Günəşlidə Mirtağı məscidinin yanında yerləşir. Kim də öz avtomobilini təcili satırsa, bizdə real satışdır. Avtomobilinizin şəkil və məlumatlarını göndərin, gün ərzində sataq, pulunuzu təqdim eləyək. Buyurun, xidmətinizdəyik.